özünü bütünlüklə sənətə həsr etmiş, adını milli teatr və kino tariximizdə əbədləşdirmiş, özünü onlarla tamaşalarda və filmlərdə yaşatmış insan. Azərbaycanın əməkdar artisti, görkəmli sənətkar Ətayə Əliyeva. İlkin yaşlarından teatra böyük maraq göstərib. Bakıda teatr texnikumunda təhsil almaqla yanaşı rejissor Rıza Təhmasibin teatrında işləyib. Böyük səhnədə ilk rolu 16 yaşında Özgə Uşaq tamaşasında oynadığı Raya obrazı olub. Sonradan Şeyx Sənan, Seyavuş, Od Gəlini, Hamlet 1905-ci ildə tamaşalarında rollar ifa edib. İrəvan Dövlət Azərbaycan və Gəncə dram teatrlarında maraqlı surətlər yaradıb. Sənin o qaba və sərxoş əskərlərin öküzümü aldılar. Bıraxmaq istəmədim, incitdilər. Yalvardım, döydülər. Azərbaycan teatrının inkişafı naminə var qüvvəsini əsirgəməyib. Lakin yaradıcılıq fəaliyyəti teatrla məhdudlaşmayıb. Onu bağışlamaq olarmı filmi onun ilk filmi idi. Rejissor Rıza Təhmasibin 1959-cu ildə ekranlaşdırdığı filmdə iki rolda Leytenant Qarayeva və Sara xala rollarında çıxış edib. Leytenant Qarayeva, mən sizə çox ciddi və çətin bir iş tapşırmaq istəyirəm. Mən çətin işləri sevirəm, yoldaşım ayı. Gəlmə, necə də qəşək qoşmuş. Qulaq atırdın mı Sara xala? Necə ki qulaq atırdın qızım? Bir də ona qulaq atmaq lazımdır. Elə özü bir var ki bu qulağa. Baş. Bizim küçə, dağlarda döyüş, telefonçu qız, uşaqlığın son gecəsi və bir çox başqa film və televiziya tamaşalarında uğurlu rollar yaradıb. İndiki tamaşaçı Ətayə Əliyevanı məhz ana obrazlarının ifaçısı kimi yadında saxlayıb. Rejissorlar onu istər teatrlarda, istər kinolarda, istərsə də televiziyada ana roluna dəvət edirdilər. Üç övladı olub, onlardan biri xalq artisti, rejissor Ramiz Həsənoğludur. Ətayə Əliyeva 1995-ci il aprelin 6-sında haqq dünyasına qovuşub.